Group Production Tek Dimedir. Sürmedik hanımlar ve canaplar. M Group Production size bu marşının 5. süratin Paris efsanesinin son günlerini, demek olar ki son günlerini teklif ediyor. Şüphesiz ki bizim baş sponsorumuz olan Aykız grubu birlikte. Baktı üst gelişimizden evvel siz bir reklam çarkına baktınız. Orada da sual vardı. Sizin Bakı'da 5 yıldızlı menziliniz var mı? Yorgun yorgun, coşkun yok değil. Bilirəm ki, çox adamın mənzili yoxdur və 5 ulduzlu mənzili yoxdur və çox adamın heç 5 ulduzlu mənzili olmaz. Ona görə ki, mənzillərin sayı çox azdır. Çox azdır, çox məhduddur, get-gedə də satılır, alınır mənzillər və mən sizə məsləhət görürəm ki, bax bu möhtəşəm, bu super binada yaşamaq istəyirsinizsə, o zaman bilin ki, 559-1111 və 591-1111 mobil telefonlarında zəng vursanız, siz bizim baş sponsorumuz Aytes Group'un mənzillərində yaşaya bilərsiniz. Siz özünüzü bir mənzildə, bir adi Bakı mənzilində, yəni qeyri-adi bir konfortda hiss edəcəksiniz. Siz 5 ulduzlu mənzilin rahatlığını görəcəksiniz. Aytes Group mükəmməliyə doğru bizim baş sponsorumuz. Mənim bir daha sizə çox vacib məlumatım olacaq. Hələlik isə mən bizim görürsünüz ki, dünən şovumuzu 3 nəfər iştirakçı var idisə, bugün artıq 2 nəfərdilər. Coşkun Rəhimov və Turan İbrahimov. Coşkun Rəhimov ekranlarınızda, Turan İbrahimov ekranlarınızda və ekranlarınızda görünməyən bir xanım vardı. Dünən deyəmişdi burada. Danışırdı, amma bugün yoxdur. Reyya Nəcəfova. Reyya Nəcəfova şovda yoxdur. Getdi. Ola bilsin dözmədi, ola bilsin dözmək istəmədi. Amma hər halda getdi. Və bugün də Reyyanın necə girməsini siz özünüz görəcəksiniz. İndi isə iştirakçıların necə, gecənin necə keçirdiyi haqqında bir maraqlı görüntülər. Diqqət ekranlara. Mən gizgir, mən sizin hərəkətlərinizə güləcəm. Sinirlər pozluqlarına görə, o sinir pozluqludur. Yaxşı, bəs. Niyə gülürsən? Ay, tatlı. Elin piyansan, özüm öyle. Nedense Coşkun gülmür bu dəqiqələrdə, gülmür bu saat. Nə olmuşdur? Bu gülməyin səbəb nəydi? Salam Murat, nə dersin? Axşam xeyrəz. Allah, səncə? Ya, gülmək istəyirdim ona görə. Bunların sifətində nəsə gülməli bir şey aktarırdım. Gülüş hər halda insanı oyadır. Gecə yatan insanı oyadır. Yuxusuz gecələr keçirdiniz güya. İndi yuxu gəlir yoxsa yox? Yuxu yox, amma yorğunluq, çox yorğunam mən özüm deyirəm. Turan, sən maşallah. Yox, mən həmişə özümü belə göstərməyə çalışıram ki, hər şey yaxşıdır, amma deyim, ayaqlarımı dizdən aşağı hiss eləmirəm. Yuxu da ki, gedir, gəlir, hamısı qarışıb bir-birinə. Başa düşmək olmur ki, bu dəqiqə orqanizm nə istəyir. Röyə gedəndə sevindin sən, şəxsən sən? Olsa röyə gedəcəkdə, orada sevinib-sevinməli nə var ki? Coşku röyə gedəcəkdir, hə? Bəli. Röyə deyirəm, ay Coşkun baba. Coşkun baba, Röyə var idi, dünən bir qız var idi burada. Var idi, adamın Allahı var, var idi. O getdi ha. Ha, getdi. Ara getdi o. Evə gedərdi. Saat neçədə getdi? Neçə idi Turan? Saatı Turan baxırdı. Sevindin sənə Coşkun baba Röyə gedəndə? Yox, pis oldum. Hiss olunur əzi.
Gəlin baxaq görək Rüya şounu necə tərk elədi. Buyurun baxın. Sən nə fikirləşirsən, Coşu? Ayın 18-də kimi sən yatmaya bilərsən. 18-də kimi? 3 gün dalba-dal yatmaya bilərsən. Sən yatmaya bilərsən, ev. Zərhasız. Yəni, dudamın. Zeydin nə var? Cənab bura gələk, bir evə gedib. Nə istəyirəm? Нет, все надоел. Ay, millet, bana verdiğiniz sesler için teşekkür ederim. Hem kalsınım, hem geçsinim. Ben çok sevinirim ve bunun için de çalışırdım ki gelin finala çatım. Finala artık çattım. Benim maşınım var, bunu hamı bilir. Allah olmayanlara kısmet eylesin. Ona göre de ben istedim ki maşını ikisinden biri utsun. Ən çox istəyirəm coşqun olsun. Sağ ol. Etdi. Hə. Öpürəm. Gəl belə. Əqaş, 8 dekabrımız var qabaqda. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Çok kişisel. En çok hoşuma gelen bir sen neydi? Coşkun'un az kalı 20 dakika öpüşüp kucaklaştırdılar. Sonra röya çekilen Coşkun deyip öpür hep. Hele o müdür. Öp de seni. Hemen bak. Başlandı her şey. Ondan sonra. Ne başladı? Yorgunluk. Yorgunluk hele ondan. Turan da açıqsa deyim, mən istəyirdim kadrlarda, indi də sevinir ki, artıq Röya iştahçılarla birlikdə deyil. Yuxlu yuxlu əllərini qaldırır, gözlərini bağlama. Get-gedə hiss olunur ki, iştahçılarımız olduqca yorğundurlar. Röya çox yorğun idi, ona görə də məhz bu səbəbdən bugün bizimlə birlikdə deyil, burada şovda deyil. Mən buradan, bu şovdan Röya Nəcəfova böyük-böyük salamlar göndərəm bütün iştahçılar adından və əyləşən damaşaçılar adına Röya, səni burada gözləyirik və böyük məmniyyət ümidi varım ki, sabah bizim qonağımız olacaqsan. Bugün isə bir əlamətlər hadisə var, mən istəyirəm mütləq bu hadisə haqqında qeyd edeyim. Bugün mənim çox hörmət bəslədiyim, çox sevdiyim bir şəxsin ad günüdür. Bugün elə bir insanın ad günüdür ki, mən əminəm ki, bu xəbəri işidən insanlar, tanıyanlar mütləq telefon qaldırıb o insana zəng vuracaqlar. Tanımayanlarsə ən azı təbəssüm görəcəm onların sifətində. Bugün Azərbaycan əməkdar artisti, çox sevdiyim Zülfiyə Xanbabayevanın ad günüdür. Mən bu fürsətdən istifadə edib əziz, çox hörmət bəslədiyim Zülfiyə bacımızı təbrik edirəm, ona can sağlığı arzulayıram. Xoşbaxt olsun, hər zaman xoşbaxt olsun, nə qədər imkanı varsa o qədər xoşbaxt olsun. O xoşbaxt olundu, biz də xoşbaxt olacaq. Uğurlar Zülfiyə Xanbabayeva, bir alqışlar rica edərdim bu studiyada Zülfiyə Xanbabayevanın ünvanına. Və bir maraqlı xəbər də çatdırım sizə. Bu gün ərzində şovumuza şəxsən mənə çoxlu-çoxlu zənglər gəldi. Və deyilən şairlər gəzirdi şəhərdə ki, güya dünən iştahçılar artıq maşın üzərindən, röyə gedəndən sonra maşın üzərindən əllərini götürürlər və qalib müəyyən olunub. Hörmətli tamaşaçılar, rəsmi olaraq sizə məlumat çatdırıram. Diqqət mənə. Məsələ ondadır ki, bilirsiniz ki, bizim şovumuz başlayan kimi hər zaman qutarmağını biz müəyyən bir əlamətlər tarixlərə təsadüf edirik, çalışırıq təsadüf edək. Maşın ikinci sürəti məsəl üçün yeni il gecəsində, maşın üçüncü sürəti Novruz bayramında, Novruz bayram gecəsi, maşının dördüncü sürəti 28 may adərin bərbası günü, maşının birinci sürəti ilə, bax bu sürətini istəyirik ki, 18 oktyabr Azərbaycan Respublikasının müstəqillik gününə təsadüf etsin. Birinci dəfə belə oldu, bu dəfə də belə olmalıydı və bizim hesablamamıza görə, sadəcə təcrübəmizə görə belə də olmalıydı.
Ama dünen gece Rüya Necafova şovumuzu terk edenden sonra hekimle məsləhətləşib iştirakçıların da vəziyyətini görüb biz sadece kararlaşdıq ki yaxşı olar ki bu dəfə də bu gündə bax bu gündə maçın 5-ci sürəti də məhz final iştirakçıların ikisinə də biz istirahat vaxtı verdik. Ve biz istedik bu maçın 5-ci sürəti də əlamətlər bir tarixdə qutarsın, 18 oktyabr müstəqillik gününə qutarsın. Ona görə də gecə hər iştirakçıya biz vaxt verdik, 6 saatə yaxın vaxt verdik ki, onlar istirahat eləsinlər, vaxt verdik ki, onlar yatsınlar. Bəli, düzdür, bu qərarı biz özümüz qəbul elədik, bu gecə qəbul elədik. Ona görə də bəlkə bu haqda xəbəri olan insanlar sadəcə düşündülər ki, şəhərin yarısı deyir ki, Coşkun maçını apardı, şəhərin yarısı deyir ki, Turan maçını apardı. Amma özünüz görürsünüz də, Coşkun da, Turan da ikisi də buradadırlar və o deməkdir ki, şov hələ davam edir. Və mən düşünürəm ki, uşaqlar hər halda 18-dən sonraya qalmaz. Coşkun, Turan, ümidvarım ki, 18-dən sonra şov qalmaz, amma hər halda biz hələ ki buradayıq. Və bizimlə birlikdə bu gün şovumuza və bizim iştirakçılara bu gecə dəstək olmaq üçün çox sevdiyimiz maşının 4-cü sürətinin iştirakçısı Samirə gəlir. Samirə, sizin alqışlar. Bizim sevdiyimiz Samirə gəlir. Səhvə, xoş gördük. Coşkun yıxılır. Akşamınız xeyir olsun. Hamınızı xoş gördüm. Xoş gördük, Coşkun. Turan, mən çox yaxşıyam. Yəqin ki, siz də yaxşısınız. Belə də, görürsünüz. Murad məni qabaqladı. Hər halda bu təbriki, gözəl təbriki birinci mən eləmək istəyirəm. Amma hər halda Murad elədi, çox gözəl. Mən də fürsətdən istifadə edib. Mənim çox sevdiyim sənət dostumu Zülfiyyə xan Babayevanı təbrik edirəm. Mənim təbriklərimi və sizin təbriklərinizə təbii olaraq mənim çox yaxın dostum Şamil Həsənov da qoşulur. Zülfiyyə, ad günü mübarək olsun. Xoşbəxt olasan, arzularıma çatasan. Murad. Və Murad... Samir, sənə qurban, bacım, bir dəqiqə xayiş edin, bir dəqiqə. Uşaqlar, saat 12-dir, əllərinizi dəyişmək vaxtıdır. Diqqət, 5-4... Hə, 12. Hə, 12. Bəli, buyur, əlim qaldır, çox sağ ol. Artıq bizi burada... Çox güzəl, ayağım. Coşkun, mən duran. Bir gülmək tutur ki, səhərdə efir başlamamışdan əvvəl. Buyur, Səbirə. Və təbii olaraq, mən bir neçə dostlarım var. Belə deyə də, Turanın pəristişkarları. Onlar məndən çox xayiş elədilər ki, mən onların salamlarını Turana yetirim. Samirə ilə Nigar İbrahimova. Sənə böyük salamlarını yetirdilər. Təbii olaraq, mən də uşaqlar sizə dəstək oluram. Mən sənə salamlarımı yetirəm. Dəstək oluram hər birinizə. Allah köməyiniz olsun. Çox hörmət etdiyim bir insanla. Səhər alır, Coşkun. İnşallah, hər şey yaxşı olar. İnşallah. Buyurun. Buyurun və Samirə dinləyirik. Bugün maşın 5-ci sürət payız əfsanəsində Samirə dəstək olur bizə. Buyurun. Geldim.
Teşekkür ederim ve hamımıza bir daha Turan, Coşkun, Allah kömürünüz olsun. Oyuncu Utsun, sağ olun. Samire, teşekkürler Ezgin, Samire. Ve geçen bu ilim çok süper bir kit olan Bulut Mahmısı'yla. Ben şimdi burada haber verdiler ki, bes Bulut Mahmısı'nın bestekar da tanımış bir gayet değil, bilmiyorum. Herhalde Samire'den soruşmak lazımydı. Hanımlar, canlar, mən öz dərin təşəkkürlərimi, mən hər halda bu şəhərdə gezən şairlərlə bağlı öz fikrimi söylədim sizə və düşünürəm ki, bu şairlərə hər halısı bir üstünü bağlanır, yəni bu sırf şair olaraq qalır. Demək, iştirakçılarımız ikisi də buradadır. Şəhərin yarısı deyirdi ki, Coşkun artıq maşını apardı, şəhərin yarısı deyirdi ki, Tural maşını apardı. İkisi də çox yorğundular, çox yuxuludular, amma ikisi də hələ ki buradadırlar. Mənim dərin təşəkkürlərim bizim baş sponsorumuz Altes Grupa. Altes Grup, həqiqətən də inanılmaz bir super bir layihənin icraçısıdır Azərbaycanda və bu layihənin adı ilə Altes Plaza'dır. Bax, burada siz artıq bu günlər ərzində dəqiq bilirsiniz, məndən də yaxşı bilirsiniz Altes qrupun bütün bu Altes Plaza haqqında məlumatlarını. Mən sadəcə bir daha xatırladım ki, hələ ki bu son 3 mərtəbədə yerləşən bir mənzili olan, 665 kvadrat metri olan, yaşayış sahəsi 665 kvadrat metri olan bu mənzil, penthouse hələ ki satılmayıb, hələ də öz yəsini gözləyir və siz də bu evdə yaşaya bilərsiniz. Sadəcə, bax, bu evlə maraqlananlar yaddan çıxartmayın ki, bax, bu evin digərlərindən fərqləndən cəhət var ki, balacadır, amma çox önəmlidir. Bu mənzildə yaşayan sakinlərin özlərinin xüsusi öz liftləri olacaq. Bax, bir liftin yalnız bu mənzilə xidmət edəcək və liftin qapısı ilə mənzilin içində açılacaq. Altes Plaza, təşəkkürlər, minnətdarıq Altes Grupa. Bir daha telefonlarını xatırladım, mobil telefonlarını xatırladım. İndi bilirəm ki, bütün ölkələrdə, lider telekanalına baxan bütün ölkələrdə maraqlanma da Bakıya, Azərbaycana mobil telefonlardan zəng vurmaq sadəcə belədir. Üstəgəl işarəsi yığırsın telefonda 99-450, sonra isə telefonlar 559-11-11 və 591-11-11. Altes Group mükəmməlliyə doğru bizim baş sponsorumuz. Mənim təşəkkürlərim Azərbaycan mikromaliyyəşmə bankı, Altes Plaza'nı bax bu gecəri göndürdülərdi, diqqətlə baxın, yadda saxlayın. Mənim təşəkkürlərim bizim sponsorumuz Azərbaycan mikromaliyyəşmə bankına. Azərbaycan mikromaliyyəşmə bankı Bakıda, Azərbaycanda sizin yerli Avropa bankınızdır. Təşəkkürlər, minnətdarımızı bildiririk. Və mənim təşəkkürlərim GIC şirkətinə. Hansı ki, Azərbaycanda çox rahat, super olan Softline mebelinin rəsmi distribütörüdür. Softline, bax, bu belə bir adı var. Və bu divanlara da baxın diqqətlə. Bax, bu divanlar vaxtı ikən indi, biləm ki, Coşkun da Turan da çalışın o divanlara baxmasınlar. O da gün ki, çox rahat divanlar. O divanlara baxan insan da yuxusu tutur adamı. Və çox mükəmməl high-end audio-video texnikası olan, bax, bu Nakamichi ekranları. Diqqət bura. Bu, həqiqətən də Nakamichi'nin fəxri olan bir ekranlardır. Altlıq əsl mərmərdən düzəlib, təbii mərmərdən düzəlib və burada taxta çərçivə var, 9 qatla boyalanılıb və böyük bir plazma ekranıdır. Burada isə LCD monitordur. Mən çox bəyəndiyim bir LCD monitordur. Monitor aşağı inir, bax, belə rahat bir hərəkətlə yuxarı qalxır, sağa-sola. Bütün bunlar Nakamichi high-end audio-video texnikası. Təşəkkürlər. Softline şirkəti Bakı şəhərində Lermontov küçəsi 121 ünvanında yerləşir. Təşəkkürlər. Mənim təşəkkürlərim Elsel şirkətinə. 3w.elsel.az internet səhifəsində yerləşir və Elsel-dən bir maraqlı xəbər var. Baxın, görün, bax, bu cihaz, balaca bir cihaz,
Bu simsiz interneti almaq üçün, faydalanmaq üçün bax belə bir modemdir. Baxın diqqətlə. Mən sizə göstərim. Bu yeni bir model modemdir və siz bunu alsanız, inanın ki, bu qiyməti sadəcə çox baha deyil. Hər halda bu cihaz üçün bax belə bir texnologiya üçün çox baha deyil. Sadəcə 240 yeni Azərbaycan manatınadır və bu cihazı alan insanlar evdə rahatçana hər bir mənzildə bu hər yerdə tutur, hər yerdə çox gözəldir. Simsiz internet xidmətidir və bundan faydalana bilərsiniz. Bax belə. Təşəkkürlər Elsinə, minnətdarıq. Elsinin internet səhifəsində isə siz Elsinin internet səhifəsində isə siz Elsinin bütün xidmətləri haqqında məlumat ala bilərsiniz. Çox sağ olun. Maşın mühəndisi olsun 5-ci sürət. Və get-gedə burada vəziyyətdən hamı havalanır. Hiss edirsiniz? Hamı artıq kimsə bir-biri ilə, kimsə elektrik cihazlarla danışır burada. Kimsə elə belə gülür. Mənim dərin təşəkkürlərim bizim sponsorlarımıza çox sağ olsunlar. Bax, bu günlər ərzində hamısı bizimlə birlikdə idi. Və Coşqunla Turan buradadılar. Hələ heç yerə tərpəmirlər. Coşqun, səndən sualım var bir də Turan. Bilirəm ki, gücün yoxdur danışmağa. Amma imkan varsa, səncə... dözümlükdən söhbət gedirsə yorğunsan yoxsa dözə biləcəksən? Yox, düzün deyim, çox yorğunam. Artıq tab gətirə bilmirəm. Amma çalışacağam ki Turan gözlərinin içində baxmayayım. Turan neyinir deyirlər? Səhərdən axşam günəsə danışır, hə? Yox, o öz Allahınla da dua eləyir o. Durdan Turan, dua eləyirsən sən? Ha, eləyirəm. Dua eləyirəm, amma mən deyim ki, Coşqun, maşın əldən gedib, qardaş. Siz gəl əlimi çək, get. Nə öz vəziyyət elə, nə məziyyət elə. Pis deyirəm, deyirəm ki, əlimi götür, get. Özün də əziyyət çəkməyim, mən də əziyyət çəkməyim. Bəs, yaxşı, bəs sən niyə özü əlimi götürüb gedmirsən? Mən dözümüm var, bir sutkada da özə bilərəm. Necə? Bir ədə göz gecəm, Coşqun gedəndən sonra da mən gecəm. Sən hara gedəcəksən? Oldu. Xahiş edirəm bunu yadda saxlayın, bir sutka Turanı saxlayın burada. Mən istəyirəm ki maşını da qudum, gedim deyə Qalibuda. Maşını da qudasın, Qalibuda da gedirsən. Yox, mən də təsəvvür edirəm ki, Coşqun indi Allah qoysa maşını aparandan sonra uşaqların konserti deyil, həmi Heydər Əliyev sarayında, ayın neçəsidir? Ayın 1-i, 2-si Heydər Əliyev adına sarayda, 6 yaşımız tamam olur, bu şəhərdənim, noyabrın. Hamza dəvət edirik, biletlər məhduddur. Aydındır. Maraqlı olardı ki, oktyabrın biri, ikisi olsa deyincə olacaqdır. Hər halda təşərdə deyir, ağlımı itirməsin, bu konserdə işlər gələcəm. Amma bir maraqlı bir fakt olardı. Yəni, təsəvvürün ki, səhnədir, bir tərəfdən Rafael çıxır maşından, bir tərəfdən Coşqun çıxır maşından. Niyə? Pisdir Turan, pisdir. İmkan ver, əlbə götür, gedir. İnşallah Coşqun da maşından çıxsın, Rafael da maşından çıxsın. İndi doğrudan mən bayağın zarafat edirəm, deyirəm ki, yox, məndə əladır Coşqun. Amma doğrudan elə yorulmuşuq ikimiz də. İndi biraz arsızlığımıza sahib külüb eləyirik. Amma bədənimin müəyyən hissələri var ki, hiss eləmirəm. Bax, dizdən aşağı. Çox şey eləmir, aydındır, aydındır. Əllərim, yox, əsas yerləri hiss eləyirəm. Əsas, İndi rəyə gedəndən sonra ümumiyyətlə heç nə hiss eləmirsiniz, deyəsən. Ay. Hey, sağ olun. Xanımlar, canlar, Elnur Məmmədov, maşın reaksiyası olsun 4-cü sürətinin iştirakçısı. Elnur Məmmədov, populyar müğənni, sevilən müğənni Elnur bugün bizimlə birlikdədir. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, sən maşınla. Geyimin elə çıxı, güya sən də burada 3 gündür yanmısan uşaqlardan. Eşk olsun. Sən də biraz, bir dəfə yorğu görsənirsən, yoxsa... Yavaş. Studiyalardan çıxmıram. Mən də yorğunum çəkəcəyəm. Studiyalardan çıxmır axı. Dünən gəlmişəm, Azərbaycan gözəl göşələrindən biri olan Şəki şəhərindən gəlmişəm. Şəkidə baxırlar bizə. Şəkidə yox, Azərbaycanın hər yerinə baxırlar. Sumqayıtdan açalım göndərdilər hamıya. Elariz deyəndə ki, hamımız getmişdik. Mən icazə versən, İlnur sənə qurban, elə yaxşı yadıma düşdü. Elə bax, bu salamlarımı çatdırım. Bugün mən, hörmətli tamaşaçılar, bugün mən haradaydım? İlnur, gəl bura, sən də eşit. Haradaydım mən? Bugün mən 3w.d.az internet səhifəsinin forumunda idim. Forumunda deyəndə bütün onlayn sualları cavab verirdim, intervyu verirdim mən, müsahibə verirdim. Və mən dərin təşəkkürümü bildirəm ilk növbədə Deyaz'a. Deyaz
kişi kimi bu günler ərzində bütün şovda baş verənlər haqqında məlumat verirdi, ətraflı məlumat verirdi. Hər buradan çıxan iştirakçı deyəsə müsahibə verirdi. Siz də o müsahibəni oxumusunuz. Bütün şəkillər oradadır və dərin təşəkkürlər deyəsə xüsusi də mənim təşəkkürlərim bütün bu gün sual verən insanlara. Deyəsin peşəkar komandası bu gün mənimlə birlikdə bu suallara cavab verdi. Mən sualları deyirdim, onlar da çap edirdilər. Mən neçə vaxt artıq çap edə bilmirəm də. Burada sizinlə yoruluram, ona görə çətindir Coşkun. Hə, bu günləri suallara cavab vermişəm. Çox maraqlı suallar var idi və orada söz verdim ki, Latviya dövlətinə salamlar göndərəcəm. Mənim Latviya böyük salamlarım var. Buradan İtaliyaya salamlar var. Oradan da suallar verən var idi. Dərin təşəkkürlər əziz qardaşlar. Minnətdarıq sizə diqqətinizə görə və bu verdiyiniz suallara görə. Mən də hər halda çalışdım bugün səmimi olun. Murad, mən fürsətdən istifadə edeyim. Doğrudan da bugün Azərbaycanın ən gözəl xanımı olan və əməkdar artistimiz Zülfiyə xanımın adı gündü. Təbrik eləm. Hamının adından təbrik eləm. Çox sağ ol. O insana olsun və can sağlığı arzu eləm. Və doğrudan da dünyanın hər yerinə baxırlar. Elə bayaq da bura gəlməmişdən qabaq. Mənim ailəm Rusiyada yaşayırlar. Onlar da baxırlar, izləyirlər. Doğrudan da deyirlər, çox sağ olsun Murad Dadaşova. Eşq olsun Murad Dadaşova. Alqışa xahiş edirəm. Çox sağ ol. Mənə də yirətə. Başka bir dünya.
başka bir dünyanın tadını yan ben. Gelen yazda sensen, öten kışta ben. Sensiz fesillerde yaman darıktım. Darıktım. Sen buradan öz yerim için darılmışsın. Bayağı turuna diyorum. Hardı ye, hardı. Evet, turun durduğu yerde ben durmuştum. Turun, Rafael durduğu yerde Coşkun durup. Coşkun sen odasın yakin ki. Ama geçen defa Rafael olduysa bu defa yakin turun odar. Her iki iştirakçıya uğurlar. Ben tık tapmadım. Bu da geçen de Rafael oldu. Eldor uğurlarsın Ezim. Minnettarım. Uğurlar onu. Eldor Mehmetov. Eylül Mehmetov. Bu gün ərzində şovumuzun iştirakçılarını, finalçılarının yanına çoxlu sayıda qonaqlar gəlmişdilər. Mən hər birinə dəstək olan insanlara, hər birinə dərin təşəkkürümü bildirirəm. Amma bir balaca icazə verin. Hər halda mən bilirəm, bu biraz sizin üçün çətin olsa da, amma inanın, eşidin ki, belə də çox maraqlı xəbərim var sizə. Bu bizim sponsor haqqındadır. Sponsorlarımız bizim xüsusilə, bax, World Telecom haqqında demək istəyirəm. World Telecom dükkanlar şəbəkəsi bir neçə kampaniya keçirdi. Ən yadda qalanı isə odur ki, Allah qoysa şovumuzun sonunda bir insan burada iştirakçı, hər halda iki finalçıdan biri maşın qazanacaqsa, dünən keçirilən bizim Lotatronla seçdiyimiz insanlarla birlikdə World Telecom alıcılarda maşın qazanmaq imkanı əldə edəcəklər. Dünən iki iştirakçı buradaydı. Abdullah Fərhad Fərzalıoğlu və Qasımova Mətanət. Mətanət xanım Qasımova və Fərhad Abdullayev, eləmi? İkisi də buradadırlar. Mətanət xanım, xoş gördük sizi. Sağ olun. Çox sağ olun. Fərhad bəy, hər halda siz Turan sizin adınızı çıxartdı və Coşkun Mətanət xanımın. Açıq sizə deyim, dünəndə etibarən. Coşkun elə sevdir ki, deyək ki, valla hər ikisi bir kişi adı çıxarıb, mən amma qadın, xanım adı çıxartmışam və ümidvaram ki, bu mənim bəlkə də Allah qoysa xanıma olan bir hədiyəm olacaq. Amma World Telecom-un hədiyəsidir. Siz World Telecom-dan mobil telefon almışsınız? Bəli, biz hər zaman bir telekomdan alırıq bütün telefonlarımızı. Razısınız keyfiyyətdən? Gözəl. Əsl təminat nişandır. Siz mobil telefon almışsınız, yoxsa sizin yaxınlarınız alıblar? Oradan almışıq, əli. Siz özünüz? Özümüz almışıq, əli. Və hər birinizə uğurlar arzulayım inşallah. Aydındır ki, Mətanət xanım şübhəsiz ki, indi bizim Coşkuna azarkeş edəcək, Fərhad bəy isə Turana azarkeş edəcək. Amma hər halda, hər halda sizcə kim aparacaq maşını? Məncə Coşkun aparar. İnşallah. Yağın məsələdir. İnanmaq lazımdır ki, Elnur aparır. Elnur? Turan? Al aparacaq. Çox sağ ol. Elnur da maşını apara biləcəkdi. Elnur da maşını apara biləcəkdir, biz də çox istəyirdik, Elnur da çox istəyirdik, amma Turan ya Coşkun, ikisindən biri. Gün ərzində gələn qonaqlar, görün nələr danışdılar bizim iştirakçılar, diqqət ekranlara baxın. Ailəvi klubda maşın reality şovunun iştirakçılarını hədiyələrimizi təqdim edirik. Sağ olun, çox sağ olun. Əziyyət çəkmişsiniz. Bizim demək klubda gündüzlər bağça kimi fəaliyyət göstəririk. Axşamlar da demək uşaq kafesi kimi fəaliyyət göstəririk. Maşın nə vaxt sənin olacaq, ay Coşkun. Maşın nə vaxt sənin olacaq, ay Coşkun. İranay Teatrının kollektiv adından və rəhbərliyimiz İftihar müəllimin adından səni dəstəkləyirik. Uğurlar arzulayırıq sənə, Turana da uğurlar arzulayırıq. Bunu şəxsən sənə təqdim edirəm. Bunu isə hər kim uçsa maşın şovda bizim İranay Teatrının adından o kəsə biz hədiyə edirik. Ayın biri ikisi gözləmsi konsertdə. İnşallah. Dəvət dəmənə gələcək, darıxmayın. İnşallah. Yeni səhnəciklərdir. Biz də sənə uğurlar arzulayırıq. Sağ olun. Aleykümselam. Hoş gəlmisiniz. Sağ olun, sağ olun. Sizə oğullar arzulayırıq. Bu Mişkan belə məsləhət görmüşdü ki, 3 nəfər qalmışdınız. Bu yayğın Röyə xanım olar, bu da siz ikiniz onun yanında. Elə oldu da Röyə xanımı yola salmışsınız, o Mişkanı götürmək olar burada.
Gör ne deyir bugün senin sırdaşın ha. Sözlerini yazmalıdır yaddaşın Yaman reyting yığıbdı veriliş maşın Murat tutup düz istiqamet gedir Hadi. Murat tutup düz istiqamet gedir Bir maşın uğrunda rəqabet gedir Mən fikirləşdim, Röya burada olacaq. Onun gülünü də gətmişdim. Və istəyirdim bir şey deyim Röya üçün. Bu gözəlliyi sənə hardan? Kim yaradıb gözəl səni? Paysan mı pərvərdigardan? Kim yaradıb gözəl səni? Kim yaradıb gözəl səni? Sən dünyaya gələn günü Güneş utandı çıxmağa Görmək üçün gül üzünü axşam ay gəldi baxmağa Kim yaradıb gözəl səni? Bizim dəyərli təşəkkürlərimiz var Meyxana ustaları Ağa Məclisə qardaşımıza və Mehman qardaşımıza dəyərli təşəkkürlərimiz var Çox sağ olsunlar Sərvər Şahbəliyə, nəğməkar şairə dərin təşəkkürlər. İrvan teatrına dərin təşəkkürlər. Darling Uşaq Ailə Klubuna dərin təşəkkürlər. Buradan çox sağ olsunlar. Gün ərzində gəlib bizim işarçılarla birlikdə vaxt geçirdilər. Beləliklə, World Telecom haqqında deyirdim və World Telecom-un alıcıları indi, bax, inanılmaz bir şok bir Allah qoysa hadisənin şahidləri olacaqlar. Hər halda ikisi də burada əyləşib sizinlə birlikdə səbirsizliklə gözləyirlər. Nissan avtomobili qazana bilərlər World Telecom-dan. Təşəkkürlər World Telecom-a minnətdarıq. Minnətdarımızı bildiririk. Çox sağ olsunlar. Mənim təşəkkürlərim Advantech şirkətinə. İndi adi küləkdən də enerji almaq olar. Advantech bunu sizə təmin edə bilər. 437-8833 telefonlarından, şəhər telefonlarından zəng vursanız, o zaman Advantech-in xidmətindən faydalana bilərsiniz. Çox sağ olsun Advantech, minnətdarım. AEG dünyada lüks kateqoriyalı Almaniyanın məişət texnikasının istehsalçısı da Almaniya keyfiyyəti haqqında məlumat var. Lüks kateqoriyalısı bilin ki, bu çox keyfiyyətlidir. Olduqca keyfiyyətlidir AEG Azərbaycanda var. Unitec-də, German House-da 28 may küçəsi 11-də şəhər telefonlarından 498-1751. Və mənim xüsusi təşəkkürlərim var. Bu da AZS-nin optimist tarifinə. Optimizm bizi hər halda imkan verir ki, biz optimizlə gələcəyə baxaq və optimist tarifi sayəsində biz bugün bundan faydalanırıq. Nə qədər çox danışsaq, o qədər az pul ödəyirik optimist tarifin. Optimist tarifinin istifadəçiləri çox danışıqca danışıq dəqiqəsinin qiyməti azalır. Optimist tarifi təşəkkürlər, Azercell təşəkkürlər hər zaman bizimlə birlikdə olduğuna görə çox sağ olsunlar. Minnətdarıq və şübhəsiz ki, bax bu avtomobil Nurgül Motors'un Nissan'ın ümumiyyətlə fəxri olan Nissan Tiana. Bakıda Nissan Tiana görmüşsünüz yoxsa yox? Görənlər var mı yoxsa yox? Yox. Yoxdursa bilin ki, yeganə Nissan Tiana buradadır, bizim qarşımızdadır. Turan və Coşkun bu Nissan Tiana'nı sürəcək, düz bir il sürəcək. Sonra bir ildən sonra istəsələr maşını sata bilərlər. Coşkun və Turan, siz artıq özünüz bilirsiniz, mən sizə xəbər verir ki, bu lüks kateqoriyalı bir avtomobildir, premium sinifin olan bir avtomobildir. Olduqca rahatdır, olduqca konfortlu bir avtomobildir. Mən hər bir... Allah pul yetirsin hamıya. Kimin imkanı varsa bu Nissan Tiana'dan almaq lazımdır. Həqiqətən bu fərqli bir avtomobildir. Nurgül Motors bu imkanı sizə bu yaxın müddət ərzində verəcək. Babək Prospektində yerləşən showroomda Nurgül Motors bu yaxın müddətdə Nissan Tiana'ları gətirəcək. Amma bu dəqiqə, bax bugün, bu saniyədə Nurgül Motors avtomobil alanların nəzərinə. Nurgül Motors müstəqillik günü münasibəti ilə misli görünməyən indirim kampaniyası davam etdirir və indi siz Nissan, Ford və Peugeot avtomobillərini 2500 ABŞ dolları qədərində indirimlə əldə edə bilərsiniz. Xüsusi qeyd etmək istəyirəm ki, bu indirim kampaniyası Nurgül Motors şirkətinin bütün avtomobil modellərinə aiddir. Siz burada öz zövqünüzə və cibinizə uyğun olan avtomobili əldə edə bilərsiniz. Nurgül Motors, dərin təşəkkürlər, çox sağ olun. Maşın reality şovusu 5-ci sürər. Payız əfsanəsinin sonuncu dəqiqələri, sonuncu anları, sonuncu günləri. Xanımlar, cənablar, Altes Plaza
baş sponsor olarak kalır. Birinci günden, maçın beşinci sırasının birinci günden, bak bu düz, bak bu dövgeye kadar Altes Plaza süper bir bina, inanılmaz bir bina. Azerbaycan'da, Bakı'da, bizim paytaxtımızda. Bütün bina bir merkezleşmiş sistemle idare olunur. 5 ulduzlu otelin ev modeli, Hovuz Fitness Club, sauna, restoran, uşaq bahçesi, 3 mertəbəli parking, İngiliz sayağı bahçe, kapalı her sayısı, muhasir, muhafizə sistemi, uşaq oyun meydançası, ticaret infrastrukturu, qonaqlar için xüsusi parking, bütün bunlar Altes Plaza'da. Altes Grup'un təxri olan bir binada, Altes Grup'un en önünde giden bir, ümumiyyətlə Azərbaycanda, maşallah, indi Bakıda tikintiler çoxdur, ama Altes Grup elə birinci dəqiqədən fərqlənir, birinci il adından Altes Plaza fərqlənir. Təşəkkürlər Altes Grup'a, mükemmelliyə doğru irəliləyən Altes Grup'a. Çox sağ olun, bir də xatırladım ki, Altes Plaza'nın mənzilləriyle maraqlananlara, mobil telefonlardan 591-11-11 ve 559-11-11. Teşekkürler, çok sağ olsunlar. Enselin prognozu devam edir, ha, hürmetli başlayışlar. Bak burada olan bu pullar artık dünenleri, şovunu finalistlerinden kim birinci tərk edici, Röya adlı qeyd edilenler, düz qeyd edilenler, siz artık udumuzuz. Ama indi iki nəfərdən kim düz tapsa, şovunun qalibi kim olacak? Bak bu soruna düzgün cevap veren şəxs 18.000 yeni Azərbaycan manatını kazana bilər. Yani ardıcıl olarak en çok hal toplayan insanlar bu pullara sahip olacaklar. 3w.ensel.com az. Təbrik edirik. Azərbaycanda artıq Bata var. Bata Shoes Gallery Hüseyin küçəsi 22-də yeni bir dükkan açıb. Mən Bata'ya dərin təşəkkürlər bildirirəm. Ola bilsin ki indi iştirakçılar çox istəyirdilər ki, rahat Bata ayakkabılarını gəlsin, amma hər halda öləşdiyi ayakkabıları giyiniblər. Amma hər halda çıxan bu şovdan, çıxan bu şovunu tərk edən insanlar Bata'ya üst tutub, Bata'dan ayakkabı alırlar. Mən də alıram, o gör ki, çox rahatdır. Bata, təşəkkürlər, çox sağ olun. Minnətdarıq əziz dostlarımıza. Çox sağ olun verdikləri hədiyələrə görə, çox sağ olun. Mallorca'ya minnətdarımızı bildiririk. Dünya şöhrətli Mallorca Mirvarilər evinin Azərbaycan nümayəndələrinə təşəkkürlər bildiririk. Yusif Məmmədəliyev küçəsi 19-da yerləşirlər. Şəhər telefonlarından 598-03-91 Mallorca hər zaman uğurla bizimlə çalışıb. Çox sağ olsunlar. Absalon Atil artıq bizim üzümüzü görmür, amma biz ki her zaman şehrin merkezinde geçen de Deniz Kenarı Bulvar'dan geçen de Absalon Atel'i görmeyebilmeliyiz. Absalon Atel süper lüks ateldi. Teşekkür ederim. Minnettarıq Absalon Atel'e. Absalon Atel'in rehberi Çalam Əlim Paşayev'e dərin təşəkkürlərimi bildiririk. Bütün əşyalara minnettarıq. Mühafizə xidmətinin rehberi Vüqar Rəhmətova dərin təşəkkürlər. Çox sağ olsunlar. Urra. Bizim adımızdan büyük büyük salamlar. Çox sağ olsunlar. Minnettarıq. Anadolu'ya Anadolu'suz bizim burada bir günümüz de geçmedi. Minnettarım Fikret Xəlilova ve bütün emekten sonra çok sağ olsunlar. Sonuncu günlerdeki bizi iştirakçılarımızı bütün burada işçi heyeti de yedizlediler. Teşekkür ederim. Minnettarım sağ olun. Teşekkür ederim. Music Club'ın xüsusi nümayəndəsi buradadır. Bugün növbəçi həkim buradadır. Ve benim sualım var size. Hoş gördük. Necəsiniz doktor Rafael Məhmədov? Feral Məhmədov. Doktor, İştirakçıların vəziyyəti necədir və bu haqda qısaca? İştirakçılar vaxtı-vaxtında müayinə olunur, yorğunluq hiss olunur, ancaq bu demək deyil ki, onlar şovunu davam elətdirməməlidirlər. Hər ikisinin vəziyyəti imkan verir ki, şovunu davam elətdirsinlər. Çox sağ olun, minnətdarıq diqqətinizə görə, çox sağ olun. Dr. Fərail, Music Club, təşəkkürlər, çox sağ olun. Mənim təşəkkürlərim var, bu da Aki Inter şirkətinə. Aki Inter şirkəti ikinci yer sahibinə, yəni ya Turan olacaq bu ya Coşkun, hər halda ikinci yer sahibinə inanılmaz şok bir hədiyəsi var. Şok hədiyəmdən ibarətdir ki, bilirsiniz ki, keçən maşın dövcü sürətində ikinci yer sahibi Kamilə Babayeva Aki Inter'ın sayəsində bir aylıq Londonda təhsil kursu keçdi. Bu dəfə isə ikinci yer sahibinə Londona yox, birbaşa Amerika Birləşmiş Ştatlarına, Hollywood'a bir aylıq təhsil kursu düşür və biz bu hədiyəni Aki Inter tərəfindən qəbul etməyə çox şadıq. Minnətdarıq Aki Inter'dan da super bir kampaniya. Cəmi 6500 yeni Azərbaycan manatına ABŞ-də bir
İl orta məktəbi proqramı qeydiyyat indi 2007-ci ilin sentyabr ayı üçün başlanıb. Siz də yaddan çıxarın 447-42-47 telefonuna zəng vurun. İndi isə çox maraqlı bir video görüntü var və video sujetdə bugün şovumuzun iştirakçılarına dəstək olan min vitamin sağlamlıq zonasından, sağlamlıq dükkanından gələn əməkdaşlar, təşəkkürlərimizi bildiririk, diqqət ekranlara. Min vitamin maşın yaratıcı şovunun qulaqları idi. Baxın. Salam əziz iştirakçılar və finalçılar. Mən sizi iştirakçı yoxdur, Min Vitamin kampaniyasından Əziz Əliyev 3 küçəsində yerləşən şirkətindən təbrik eləmək istəyirəm, həm salamlayıram. Bizim şirkətimiz sizi dəstəkləyir. Mən əminəm ki, bu dəstələr, bu vitaminlər oyunun davamına sizə kömək eləyəcəklər və şoudan sonra biz sizi qonaq kimi gözləyirik. Allah qorusun. Harada gözləyəcəksiniz bizi? Əziz Əliyev 3 küçəsində. Əziz Əliyev 3 küçəsində. O vitaminlər Azərbaycanda istehsal olunur? Yox, o eksklüziv olaraq biz Britaniyadan və Amerikadan biz gətiririk. O vitaminlərdən biraz informasiya verin də bizim. O mən demək istəyərdim ki, bu vitaminlər təbii vitaminlərdir. Bu natural enerji vitaminlərdir. Bu enerji gətirir. Enerji gətirir. Mən fikirləşirəm ki, onlar sizə çox kömək eləyəcəklər. Bir də əlavə hədiyə o Rox kampaniyasından o diş pastasıdır. Min vitaminə təşəkkürlər. Min vitamin sağlamlıq dükkanının rəhbəri Teyran xanım Şəmsəddinskaya dəyərli təşəkkürlər. Çox sağ olsunlar iştiraklarına görə və bizim iştiraklarımıza dəstək olduqlarına görə. Siz də Əziz Əliyev küçəsi 3 ünvanına müraciət edin, ora gedin və min vitamindən ən sağlam, ən gözəl məhsullardan alın. Min vitamin təşəkkürlər. Çox sağ olun. Bu dəqiqədə sizə dəstək olan, sizin yuxunuzu biraz açan, sizi bax bu yorğunuzu götürən mütləq bir tanınmış və çox sevilən sizin dostlarınız olacaq. Elnarə Xəlilova və Dəyirman qrupu. Elnarə Xəlilova və Dəyirman qrupu. Wow! Güzel olsun. Eybi Dimarik Elmir burada. Salam. Düzdür, bir xəbər var da, yəni toydan sonra Elnarəni ilk dəfədir mən görəm, mən ürəkdən təbrik edəm bir daha. Elnarəni də biz sizin alqışlarınızı da rica edərik, Elnarənin şərəfinə, onun həyat yoldaşı şərəfinə. Xoş gördüsü, Məlik, görsən kimlər qaldı, fikirləşirdin heç belə olacaq? Maşallah, maşallah, mən dua eləyirdim ki, inşallah Turan, ya Turana, istəyirdim ki, Turana qalsın maşın, yəqin ki, Turana qaldı, ya Coşkuna, inşallah Turana qalacaq, istəyirəm ki, Turana qalsın. Coşkuna niyə yox? Bilmirəm, Turan daha doğrusu, yəni Turanın bir evdə namaz qılırdıq burada, daha yaxın oldu mənə, ona görə bəlkə. Emir, sən ne düşünürsən? Mən də düşünürəm ki, inşallah Turan aparacaq bu maşını. İndi Elnarə, təcrübəli Elnarə Xəlilova. Hə, mən bütün şübhələrə son qoymaq istəyirəm. Amma hər ikinizi çox istəyirəm, Coşkun. Hər ikinizi çox istəyirəm, hər ikiniz bizim hamımız üçün əzizsiniz. Yox, biz dedik, biz onu istəmirik Coşkunu. Mən Turana çoxlu səs vermişəm. Burada. İndi deyəsən, Rafa geçsin də səs verib. Buyurun, Ebdi Malik, Elmir və bizim çox sevdiyimiz Elnarə Xəlilova. Yani money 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 Başının futboluna Evində qulubçu qulbuluna Elə ömür boyu ağlayırsa abala Mənə gəlmə, özvə gəl, özvə gəl, düzvə gəl Gəl bir sözvə gəl, düzvə gəl, gözvə gəl, gücvə gəl Kəndivə get bir də gəl Mən qabağımı qoysam belə necədir Bu tərəfə qoysam bəs belə necədir, hə? Bugünkü gözəllərin də beli incədir Amma maraqlandıran onları nədir, nədir? Qurbara, ver baltarlara bəzən Hər gün yox bəzən Doğum arsızlar başa düşsün Tekül koyun fransızlar başa düşsün Doğalara bu doğa hangi iç değil Vətənpər və
çekirden iti. Kimdi avadın başını dolanan kim? Atasının şapına vurmaman kim? Bak burada artık suretin yüzü geçir. Göre bu mahlukta daha kimin sözü geçir? Kimden varsa bu. Life is wonderful. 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 İşin yoktursa, gücün yoktursa, eğer senin telefonda kontör yoktursa, mene hazır at, o da yoktursa, git telefonun sat, pulun yoktursa. Pul harcamayı bacarmak lazımdır, birinci görüşte utanmak lazımdır, olanı evvel sınamak lazımdır, sonra olan neyse razılaşmak. Mümkün değil varlamak bir hitle, paralı maşın alınır kreditle. Adamın adam eden pul paranı, parasız adamın özü kapkaradır. Hayat güzeldir cibim boş olsa bile, senin cibim benim cibim hesap ele. Ele bele telefonda lele. Belki sana görüşe. Yok test lele. Cidden varsa bu. Life is wonderful. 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 Bazen değirem, nahak edirem, senden görüşe hiç kimi. Güzel yerişin, celbetti beni. Bulumun başına taş daldın. Senin cebinde pullar kurtarında. Derhal düşürem senin yatına. Alo alo azizim darıkmışam. Ne görüşe seninle bugün akşam. Yok da olsa bu maralıdır. I love you güne you love me baby. Hey baby peke de maybe. Çekilsen elimi cebimden okay mi? Avtobüs olacak bugün mindigin çupa çups. Olacak bugün yedigi. Çünkü nöbem artık bağlıdır senin için ebedi. Senden gitme yoktu artık sebebi. Seni maralandıran dolar bende yoktu. İndirgenim bana hürmetin daha çoktu. Bil ki ana para kara tara pisalara. Nahallara ve hamlara getirem sabahlara. Aha! Cidden varsa bu. Life is wonderful. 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 Hafta erik var idi. Salam aleyküm var idi. Erik kurtardı, salam aleyküm kurtardı. Bahta Erik var idi, salam aleyküm var idi. Bahta Erik kurtardı, salam aleyküm kurtardı. Money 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 money, pull pull pull. Money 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 money, pull. Money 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 money, pull pull pull. Alın. Çok sağ olun. Teşekkürler, çok sağ olun. Eyvallah, teşekkürler. Sizinle çok sağ olsun Derman. Elmir ve Bilim Aleyh, teşekkürler. Bu saniyede bizim son teşekkürlerimiz var. Bizim sponsorlarımıza niye? Bu sponsorlar olmazsa bizim şovumuz da olmazdı. Teşekkür ederim. 1965 ildən 50-dən çox ölkədə 3 milyona yaxın adam xariciləri məhz EF English First ilə birlikdə öyrənir və hamı bundan faydalanır, hamı bundan ləzzət alır. EF English First ilə bizim dərin təşəkkürlər. Siz də ingilisini qısa müddət ərzində rahat öyrənmək istəyirsinizsə, o zaman EF English First ilə müraciət edin. Və EF English First ilə ən böyük divizi odur ki, bizimlə ingilis dilini ən qısa zamanda öyrənəcəksiniz. Xüsusi təşəkkürlər isə Şərqi Co Ltd şirkətinə. Şərqi Co Ltd şirkəti isə bizim hər bir iştirakçımıza xüsusi hədiyyələr hazırlayıb. Və bu hədiyyələri siz görəcəksiniz. Siz görəcəksiniz. Şərqi Co Ltd şirkəti qalib olan şəxsə isə böyük bir hədiyyə hazırlayıb. Zıx şəxsəsi 28 ünvanda yerləşir. Telefon isə 418-19-33. 33-dür. Təşəkkür edir. Çox sağ olun. Mənim isə... Təşəkkürləm var, şəxsən öz adımdan. Bax, bu geyimləri görürsünüzsə, mən hər dəfə giyinirəm və bu geyimləri zövqlə giyinirəm. Ona görə ki, şəxsən mənim yox, indi show business çox insanların, kişilər məhz Eminentdən giyinir. Təşəkkürlər Eminent modalar evinə. Əziz qardaşımız, Hikmət Hüseynovə dərin təşəkkürlər, xüsusi təşəkkürlər. Çox sağ olsun, zövqlə giyindirir bizi, ona görə biz belə ilk baxışdan gözəl görsənirik. Amma əsas burada məhz gözəllik, məhz geyimlərin sayəsindədir. Çox sağ olsun, Hikmət Hüseynov Eminent modalar evinə gələn təşəkkürlər. Teşekkürler. Ve böyle. Benim teşekkürlerim bir de tiyatral şirketine olacak.
teatral şirkətinə. Ona görə ki 21 oktyabr tarixində Heydər Əliyev sarayında Lyudmila Gurchenko və Sergey Shakurovun iştirakı ilə bu eseri xalq artistidir. Çox dalmış Lyudmila Gurchenko, Sergey Shakurovun iştirakı ilə Случайное счастье милиционера Пешкина adlı Bakı tamaşasının Bakı premyerası olacaq. 21 oktyabr Heydər Əliyev sarayında. Qaçırmayın bu tədbiri. Və sabahları sabahlarda biz Allah qoysa böyük məmniyyətlə hamımızı mən sizi dəvət edirəm. Heydər Əliyev sarayında sabahları isə böyük bir bu tanınmış Türkiyənin süper ulduzu olan Özcan Dəliz'in konsertidir. Heydər Əliyev sarayının kasalarını sabahlar səhərdən ilə vaxt dirməyin, müraciət edin, gedin və ola bilsin ki Özcan Dəliz'in bu şov konsertində siz də iştirak elədiniz. Hürmətli iştirakçılar, sizdən əlinizi götürməyi istəyən yorulan şəxs yoxdur ki? Coşkun, var mı? Dəyişmək olar. Dəyişmək? Hələlik yox, hələlik yox olmaz. Buyur, sən... Deyirəm, yorulan da var, əlini çəkmək istəyən də var, ancaq Coşkundan sonra. Aha, Coşkundan sonra. Çox, çox, çox. Deyirəm, yaxşı dək. Turan, Coşkun bəlkə arzunuz, istəyiniz var, bir şey istəyirsiniz siz. Deyin də biz buradayıq, nə lazımsa? Nə, narahatsız bəlkə nəydənsə? Yox, heç də narahat deyilik, sadəcə olaraq yorulmuşuq. Rafael də yorulmuşdu, nə düzdür ki, axıra kimi? Mən də dözürəm də, mən nə var? Turan, sənə? Mən bir şey bildirmək istəyirəm, hörmət tamaşaçılar. Siz təsəvvür edin ki, bax, biz burada dura-dura ürəyimiz nə istəyir? Ağlımıza gələn ən belə, orada adam yorğunluqdan başlayır kapriz eləməyə, ağlına gizgi şeylər gətirir, görə bunu mənə gətirə bilərlər. Nəyi ağlımıza gətirir, hamısını gətirirlər. Hamısına təşəkkür bildiririk, Murad, başda siz olmaqla bütün bu komandaya. Çox sağ olun, minnətlər uşaqlar. Mənə yox, sizin üçün bu alqışlar, çox sağ olun. Xanlaşanlar, bugün isə şovumuzu, bu dəstək konsertini davam etdirən, bu şovun konsertini, demək o sonunda çıxış edən çox, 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 çox sevilən bir şəxs var. Coşkun, kimdir bu? Biraz, biraz görsə yaxşı olar. Ayağını göstər, bağım var. Rəqsanə, rəqsanə gəlib bugün Coşkunu, Turanı dəstəkləməyə. Əlində tək dök, əlində hədiyələrlə. Rəqsanə, xoş gələsin. Necəsən? Xoş gördük sən. Çox sağ ol, təşəkkür edirəm. Axşamınız xeyir olsun, hamınızı xoş gördük əziz qonaqlarımız. Əlində dədi maraqlıdır. Mən bu iştirakçıların ikisinə də həqiqətən pərəstiş edirəm və mənim çox yaxın insanlardır bunlar mənim üçün. Kim yaxındır? Coşkun yoxsa Turan? İkisi də, həqiqətən ikisi də. Biraz çox, biraz çox. Yox, həqiqi ikisini çox istəyirəm. Çox sağ ol, əzim. Maşını bölərsiniz ortadan. Bəli, buyur, deyin. Amma Turan, qoy bir söz deyin. Buyur. Sən məni burada da yadından çıxartmadın, çox sağ ol. Dünənlərim, mən sənə Gəncə şəhərində baxırdım və burada da Röya xanımla mənim haqqımda... Acı sözdən danışdılar. İmitasiya edirdilər. Murad mənim. Bəli. Bunu mən siz üçün gətirmişəm. Çox sağ ol, deyirəm, maşallah, burada işləyib. Və bunu da uşaqlar üçün gətirmişəm. Çox sağ ol, əzizim. Şaqalaqdan yiyənlər, enerji toplayanlar. Şaqalaqdan yiyin. Murad müəllim. Or Rəqsanə xanım, Şuraqadil anekdotunu danışsın. Çox sağ ol. Çox sağ ol. Coşkun burada Rəqsanənin ən sevdiyi anekdotu da. Rəqsanə xanımın bir məşhur anekdotu var. Bir gün Qraqadil soruşur ki, o arxasını danışında, biz o arxasını işlətməyik. Özdə mən orada Qraqadil yox, Krokadil demişdim. Amma siz səhv başa düşmüşdünüz. Siz öz daha doğrusu Röyə xanımdan sən. Yaxşı, təşəkkür. İndi iki daşlar arasında qırğın salmayın. Xayişəm, Rəqsanəni dinləyirik. Biz Rəqsanə təşəkkür edirəm hədiyələrinə görə. Çox sağ ol və səni dinləyir, əzizim. Buyurun. Və yeni bir mahnı ifa edəcəm. Ramal Yaqubdan gəlir və hər birinizə uğurlar arzulayıram. Mən sizləri çox istəyirəm. Shoot, man.
bütün sözünü hayala dalardım. Seni aktarıp aramızı bulaydım. Sen bil ki ben harda olsam geleceğe teşekkür ederim Aziz. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Çok sağ ol desteğine göre. Sizlere uğurlar arzulayıram. Uğurlar arzulayıram. Çok sağ olun. Ama öyle böyle zarafat edilir ya. Ama hakkında yine Aleksan'ın mahlarını okuyorlar. Ha Aleksan'a. Bir sen hakkında der. Diyor ama zarafat edilir. Hakkında senin mahlarını okuyorlar. Turan nereye yola vermeyi onlar. Teşekkür ederim. Aleksan'a çok sağ ol. Minnettar Aleksan'a. Ve bütün bizim sponsorlarımız bu avtomobili teklif edilen Nurgün Motorsak, susi teşekkürler Nissan Tiana'ya göre bir daha çok sağ olsunlar Ezgar'da bizim Nurgün Motors. Bu avtomobili göre Nissan Tiana ferdi bir avtomobildi, görürsünüz özünüz ve süper bir avtomobildi. Bak bu uğrunda gelir mübarize. Ve şüphesiz ki bizim baş sponsorumuz, en baş sponsorumuz olan Altes Grup'a teşekkürler. Altes
Plaza'ya göre hemen derin teşekkürümü bildirem Altes Plaza'ya. Bu mükemmel, mükemmel lahiye Altes Plaza adlanır. Ve Bakı'da seçilen ferdli bir menzili olacak. Bu menzillere siz sahip olun. Bu menzillere gelin ve bu menzillerde yaşayın. Bu menzilleri alın. 559-1111 ve 591-1111 telefonlarına müracaat etseniz. Ben bir daha derin teşekkürümü bildirem. Bütün bugün şovumuza zeng vurup bu şovumuza destek, bizim iştahlarımıza destek olan insanlara derin teşekkür. Teessüfler biz sizin şov cevapları bilmeyen rabite vaxtını yarada bilmirik. Çok sağ olun, minnettarıq. Çok teessüf ki biz bunu elə bilmirik. Ama Allah koysa sabah çalışacak bunu eləyək. Turan, buyur özüm. Buyur Turan. Murad bəy, bayaq mən sizin komanda əməli başı təriflədim, amma bir dənə şikayətim var. Dünən gecə bizə dincəlməyə biraz vaxt verəndə mən köynəyimi dəyişdim. Mənim də köynəyim var, çox sevdiyim köynəkdir. O piçila maya oxşadan almışdım. Mən o soyundum, bunu giydim, istiydi. Sonra da bura gəldim, mən onu dəyişə bilmədim. Xahiş edəm, imkan versinlər də şodan sonra mən onu təzən əynimə giyinim. Əzim, imkan verəcək. Başqa nə sözün topçuluğun? Başqa uzun ömür can sağlığı, bir də ki, rəqsanəni çox sevirəm. Çox sağ ol, əlbəttə imkan verəcək və köynəyi dəyişəcəksən. Bilmirəm, bunun üçün ayrıca niyə müraciət elədi. Coşkun, səndən bir şey... Qulağı gətir. Coşkun Rəhimov və Turan İbrahimov. Şovumuzun iştirakçıları. Hanımlar, canlar, siz gelip yatacaksınız, bunlar ise yok. Oturacaklar burada, dayanacaklar burada. Bu maçın uğrunda mübarizəni aparacaklar. Sabah 23.30'da her zaman olduğu gibi bize bakın. Maçın reality şovuna bakın. 5. sürat, Payız Efsanesinin sonunu gözleyin. Sağ olun, geceniz xeyir qalsın.